Üzü üstə yatmaq olarmı? Üzü üstə yatmaq, yəni ağzı üstə. Bəli. Bətnin üstündə yatmağın hökmü deməli gəlib bəzi hədislərdə ki bir kişi uzanır ağzı üstə, üzü üstə uzanıb yatır, yəni qarnı üstə. Peyğəmbər sallallahu əleyhi və səlləm və ya sahabələrdən hansı xatırlamıram, gəlib deyir ki, qalx və cəhənnəm əhlinin yatışıdır deyir. Lakin bu hədislər, ümumiyyətlə bu barədə olan hədislər ki, o hədislərin isnadında yəni zəifliklər var. Bəzi alimlər hədisləri zəif görüblər. Səhv eləmirəmsə, düzdür, bəzi o hədislərə Şeyx Əl-Albani Rəhiməhullah Səhih Həsən deyib, qaldırıb hökmünü. Yəni ixtilafdır. Amma mənə gəlib çatana görə Allah aləm yəni o hədislər zəifdir. Necə İmam Buxari Rəhiməhullah, həmsə Əbu Hatim hədis alimləri hansı ki hədisi məşhur, yəni hədis alimləridir. Onlar deyiblər ki, bu arada hədis səhih hədis sabit olmuyor. Necə şeyx yəni İmam Buxari deyib. Və belə də görsənir ki, hökmü yəni haramlığına bir şey yoxdur. Haramlığına bir şey yoxdur. Çünki İmam Buxarının və Əbu Hatimin və həmçinin başqa alimlərin yəni bu arada hədislərə verdiyi hökm daha üstün gördüyüm üçün yəni bunu yəni deyirəm ki, hədislər zəifdir. Lakin baxmayaraq bəzi alimlər hədisin hökmünü qaldırıb onlara görə olsun haramdır. Lakin mənə gəlib çatana görə Allah aləmi ağzı üstə uzanmaqda bir şey yoxdur. Xüsusən də əgər ehtiyac varsa ağzı üstə uzanmağa. Məsələn insan xəstədir və ya məsəl üçün nəsə başqa ehtiyac varsa bu zaman ağzı üstə uzanmaq olar yəni. Bir şey yoxdur. La hesab etsək ən pis halda deyərdim ki, məkruhdur. Haramlığına deyə bilmərəm, çünki hədislərin isnadında zəif var və o hədisləri zəif gördüyümə görə.